Mən Mənzurə Musayeva, özəl açıqlamalarımla Magazin Plus'da. Mənzurəni kameramız qarşısına alıb başladıq yeniliklərindən danışmaq. Yeniliklər çoxdur, yəni yenilik odur ki, yeni mahnılardır, sadəcə olaraq indi yaydır. Birazdan işlerimizi qutarıb, biraz gedirik istirahətə, sonra da başlayırıq işlerimizə. Sənətçi nə qədər gizlətməyə çalışsa da, kədərli olduğu hiss olunurdu. Elə istədik ki, bunun səbəbini özündən soruşaq, o gəncliyindən söz açıb kədərləndi. Hə, gənclikdə səhvlərim çox olub, çox, çox. Bir də həyata gəlsəydim, o səhvləri heç vaxt eləməzdim. Amma təəssüf ki, olub da o səhvlər. Hansı səhvləri deyirsən, ay Mənzurə? Biraz açıq danışaq. Və ən böyük səhvim odur ki, yəni ailə quranda seçimim düz olmuyor. Və ən böyük səhvlərimdən biri budur. Biraz tam başqa cür yolu məsələn qurardım, başqa cür. İndi o biraz keçdikcə insan yəni özünə gəlir, baxır ki, bəzi səhvlər eləyib. Deməli, bir çoxları kimi bizim sevimli Mənzurəmizin də sevgidə bəxti gətirməyib. O, bu mövzuda danışanda hətta gözləri də doldu. Eşq kapatdı mı o mövzunu? O, da, eşq alınmır da, məndə alınmır, zorla deyil. Çıxır, nəsə istəyirsən ki, münasibət qurasan, onu tək qalmayasan həyatda, ailə qurasan, amma alınmır məndə. Müğənni müsahibənin bu yerində başladı özünü öyməyə. Mən o qədər düz bir insanam ki, yəni bu dünyada doldu fırıldaq insanlarla, bəlkə ona görə alınmır bizdə. Məli gər ancaq bu ola bilər. Bu özünü tərifləyib bitirəndən sonra keçdi ilk məhəbbətindən danışmağa. İlk sevgim, valla mən ilk sevgim elə ilk sevgimə də ərək etmişəm. Çox mənasız görürəm, çox insanlar deyir, ilk sevgi belə gəldi, ilk sevgi belə getdi. Amma ilk sevgini mən çox mənasız yaşadım. Yəni həmin insanla da ailə qurdum. Evladımda olmadı, bütün həyatım elə bil ki, tərsinə çöndü. Sənətçi övladlığa götürdüyü qızından bəhs edib, göz yaşlarına hakim ola bilmir. Ən çox ağladığım, evladlığa götürdüyüm qızın toy eləyəndə məsələn çox kövrəldi. Bilmirdim bala dadı necə olur, bilmirdim bütün valideynlər bu hissi yaşayır, yoxsa tək mən belə hissi yaşayıram. Ona görə, nə bilim, çox, yəni, bala mövzusu gələndə ümumiyyətlə mən çox kömür alıram. Ay Mənzurə, sənə ağlamaq yaraşmır. Hər zaman üzün gülsün. Milyonlarla izləyicisi olan bir sənətçiyə ancaq və ancaq gülmək yaraşır.